Ölkə ərazisində sentyabrın 2-dən başlayaraq temperatur 5-8 dərəcə aşağı enib. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi, Dövlət Dəniz Agentliyi eyni zamanda Ekologiya və Təbii Sərvətlər Nazirliyi əhalini xəbərdarlıq edib. Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva reallaşdırmasında bildirib ki, axşama doğru küləyin maksimal sürəti 25-30 metrə qədər yüksələcək. Bu ilin avqust ayında 2010-cı ildən sonra ikinci ən uzun müddətli isti hava dalğası qeydə alındı. Ay ərzində havanın temperaturu orta hesabla iqlim normadan 5 dərəcə yüksək oldu və zəif cənub-şərq, cənub küləkləri, yəni qızmar külək üstünlük təşkil edirdi. Hava daha çox Abşeron yarımadasında bürkü idi. Nəhayət ayın 2-si Ə, axşama doğru ölkə ərazisinə Azor antisiklonunun yalının daxil olması nəticəsində hava şəraiti dəyişdi. Xəzriyasdi. Bununla da havanın temperaturu aşağı endi. Respublikanın bir sıra rayonlarında ə, güclü külək qığı dağılındı. Belə ki, Tovuzda 30 metr/saniyə, Fərdtər Gəncədə 28 metr/saniyədək külək gücləndi. Bakıda və Qabşiron yarımadasında küləyin maksimal sürəti 24 metrə çatdı. bugün gündüz saatlerinde Küləy bir qədər mülayimləşəcək. Gecə saatlarında güclü külək davam etsə də, artıq dördündə səhər külək mülayimləşəcək. Bununla belə qeyd etmək istərdim ki, sentyabr ayının 1-ci 10 günlüyündə daha çox sərin hava şəraiti üstünlük təşkil edəcək. Çünki artıq 6-sı axşam saatlarından başlayaraq 1-ci 10 günlüyün sonunadək yenidən ara bir güclənlənən şimal küləyinin üstünlüyü gözlənilir. Havanın temperaturu paytaxtda 28 30 31 dərəcədən yüksək olmayacaq